Azərbaycanlıları bir yerə hakim edən bizim milli mənəvi dəyərlərimiz və nəhayət də dilimizdir. Dil mədəniyyətdir. Dil göstəricidir. Tamaşaçıya sual verir, heç onun özü o sualın cavabını bilmir. Ələsgərəm, hər erimdən halıyam. Gözəl, sən dərdlisən, mən yaralıyam. Tanınmış diktirlarımız, hərəsi bir kanalda işləməlidir. Dünən dedin, gələcəyəm, gəlmədin. Bütün söhbətlərin məzmunu bu fikrə bizi dəvət etdi ki, dilimizi qoruyaq, dilimizə sahib çıxaq.